Ben eminim ki Rusya mağlup olacak, Ukrayna galip gelecek. Ve beynəlxalq birliğin Ukrayna halkına verdiği destek çok önemlidir, çok həlledicidir ve hesab edelim bundan sonra da destek neyinki devam edecek, artacak. Yani son günlerde de Avropa İttifakı'nda Rusya'ya karşı sanksiyaların yeni paketi kabul olundu. Yani proses devam edilir. Mümkün tərkəsi məsələ süzülür, mümkün konferansı da göstərdi, başqa tədbirlər də göstərir ki, güya Qərbin Ukraynaya dəstək verməkdən yorulduğu haqqında müddəa yanlışdır, gerçək deyil. O dəstək davam edir və Rusiyaya çox ciddi zərbə vurur bu hərbi dəstək, Ukraynaya maliyyə dəstəyi və Rusiyaya qarşı sanksiyalar. Özünü geçən daha çox göstərir, bundan sonra da artan xəttlə göstərəcək və Rusiyanın məğlubiyyəti qaçılmaz olacaq. Buna mən əminəm. Nə şəkildə olacaq, nə vaxt olacaq? Bu çox çətin sualdır. Bu sualın cavabını məncə heç kim bilmir. Bu Ukraynaya yeni silahlar gəldikcə aydınlıq daha çox olacaq. Hər halda deyilənə görə artıq Ukraynanın hərbi pilotları təlim keçməklə məşğuldurlar və yaxın aylarda bir neçə ay içində iyun ayı deyirlər. F-16'lar da kifayət qədər çox sayıda gətiriləcək Ukraynaya və bu da prosesin gedişindən təsirini göstərəcək. Başqa müasir silahlar da gətiriləcək. Elə son vaxtlarda Ukraynanın Rusiyanın nə qədər hərbi təyirlərini vurduğun, hərbi gəmilərini vurduğun yada salsaq, yəni proses o qədər də bir mənalı deyil. Ruslar küllü miqdarda qurban verməklə Avdiyevkanı ələ keçirdilər, amma Avdiyevka nədir ki, müharibə olana qədər heç biz bilmirdik ki, Avdiyevka adlı bir yer, yaşayış yeri var. Strateji əhəmiyyət kəsb eləmir. Yox, elə bir xüsusi strateji əhəmiyyəti yoxdur və heç bir xüsusi bir üstünlük də gətirməyəcək Rusiya. O ki, qaldı Azərbaycanda da bəzilərinin bu Rusiyanın qalib gələcəyi barədə danışması. Bu çox həssas bir mövzudur, Afət xan. Açıqcası, bu Rusiyanınki 5-ci kolonu deyirlər. Bu kifayət qədər hesab edirəm ki, araşdırılmamış bir mövzudur. Araşdırılmalıdır və dövlət orqanları da gərəkən addımları da yapmalıdırlar. Kimsə sadəcə öz fikrini bildirirsə, o başqa. Ancaq Rusiyanın nəzarətində olan, Rusiyanın tapşırığı ilə hərəkət edən şəxslər hansısa bir şəkildə dayandırılmalıdırlar. Və bu isə sadə bir şey deyil. Bu yaxınlarda mən bir araşdırma yazısı oxudum. Rusiyanın dünyanın müxtəlif ölkələrində təbliğat işinə göstərdiyi cəhdlərlə bağlı bir yazı idi. Milyardlarla pul xərclənir. Və müxtəlif ölkələrdə minlərlə insandan ibarət bir troll şəbəkələri yaradılır. Və o şəbəkələr Amerika Birləşmiş Ştatları kimi dövlətdən tutmuş, Azərbaycan, Ermənistan, Gürcüstan və başqa dövlətlərə qədər dünyanın əksər ölkələrində iştirak edirlər proseslərdə. Və buradakı Azərbaycanlı adı ilə yazır, Ermənistandakı erməni adı ilə, Gürcüstandakı gürcü adı ilə, bəlkə də həmin millətlərə aid, xalqlara aid insanlardırlar. Rusiyanı təbliğ edirlər, Rusiyanın təbliğat maşınının sözlərini təkrar edirlər və bununla belə rəy yaradırlar ki, güya doğrudan da Rusiyanın birincisi qalib gəlmək şansı var. İkincisi də ki, güya bu ölkələrdə Rusiyanın bu qədər tərəfdarı var, Rusiyanın uğrunu istəyən bu qədər adamları var. Halbuki sadəcə ümumi əhalinin sayında heç 1% də deyirlər bunlar. Amma fəaldırlar, maaş alırlar, pul alırlar, instruksiya təlimat alırlar və işləyirlər. Rusiyada da belədir, Amerikada da belədir dediyim kimi, Avropada ölkələrində də, Rusiyanın qonşu ölkələrində də. Və bu gerçəyi nəzərə almaq lazımdır. Yəni bunu nəzərə almaq bir tərəfdən biz hamımız nəzərə almalıyıq ki, o 5-10 nəfər orada troll fəallıq eləməyinə elə düşünməyək ki, bu onların yazdıqlarında həqiqət var və yaxud da ki, Azərbaycanda çox adam Rus pərəstlər. Eyni zamanda yenə təkrar edirəm ki, müvafiq strukturlar da ciddi işləməlidirlər və yenə deyirəm, yanılan insanlar, hansısa öz düşüncəsinə görə səhv edən insanlarla pullu şəkildə müxtəlif ölkələrin kəşfiyyatlarını işləyən adamları ayırd eləməyi bacarmalıdırlar. O adamlara eyni cür yanaşma olmaz. Kim ki, pullu bir şəkildə, xüsusi razılaşmalar əsasında xarici ölkələrə xidmət edir, onlar cəzalanmalıdır. Kim ki yanılır, səhv edir,
Onlar içtimai, karşı içtimai kınak olabilirler. Onlar baş salmaya çalışmalılar vesaire vesaire. Bu işler görülmeli. Eks takdirde adamlar var ki oturup serden akşam kadar Rusya televizyon kanallarına bakırlar. Ve orada da ne bileyim muhtelif programlar var. Saatlerle tebligat yaparlar. O faşist Almanya'sında Göbbels tebligatı var idi. O Göbbels deyirdi ki yalan ne kadar büyük olursa insanları ona inandırmak bir o kadar asan olur. Yalan ne kadar çok tez tez tekrar olunursa insanları ona inandırmak bir o kadar asan olur. O siyasete yaparlar. Gece gündüz saatlerle o yalanlar söylenilir ve o kanallara bakanlar da yavaş yavaş o kanallarda kim düşünmeye başlıyorlar ve təsir altına düşürürler. Sen başka mənbələrle tanıştığı olmayan, çıkışları olmayan başka mənbələrə müstəqil düşünmeye çalışmayan, adet eləmeyen insanlar görürsən təsir altına düşürürler. Bütün bu gerçekleri nəzərə almaq lazımdır. Və həm də diqqət çəkən məqamlardan biri də Rusiya-Ukrayna cəbhəsində ondan ibarətdir ki, siz də dediniz ki, Qərb təbii ki, dayanmayacaq, o yardımları davam etdirəcək və son günlər xüsusən də Ukraynanın Gürcüstan arasında bir paralellər aparmaq istəyən qüvvələr də var. Bildirirlər ki, Gürcüstanda hansı hadisələr yaşandısa, Ukraynanın da eyni aqibət gözləyir. Yəni, Gürcüstanın arxasında o zaman Rusiya-Gürcüstan savaşı başlayanda Qərb dayanmadı əvvəl. Hansı addım attı, sonra hansı addım attı, Ukraynada eyni aqibət gözləyir. Siz bu düşüncədəsinizmi? Elə mənim dediklərim ona yönəlmiş ki, bu yalan təbliğatdır. Yəni, sona qədər yardımlar olacaq. Sona qədər geri çəkilmələr olmayacaq. Rusiya məğlub edilənə qədər yardımlar, dəstək davam edəcək. Başqa yol yoxdur. Çünki, yəni, siz sualınız əvvəlində də dediniz, Rusiya təbii ki, qalib gələ bilməyəcək, ancaq qalib gəlsə nəzərə cəhətdən, aydın məsələ ki, dayanmayacaq. Burada Ermənistan məsələsi var, Gürcüstan məsələsi var, Azərbaycana təhlükələr var, ancaq xoşbəxtlikdən bizim Türkiyə kimi bir müttəfiqimiz var və bu Azərbaycanın öz gücü, öz potensialı, öz yerində, eyni zamanda Türkiyə kimi həlledici dərəcədə güclü bir müttəfiqimizin olması bizim üçün böyük bir xoşbəxtlikdir, böyük bir şansdır. Eyni zamanda Baltik ölkələri var, Polşa var, digər Şərqi Avropa ölkələri var. Yəni Polşa elə asan yem deyil, Polşa həddindən artıq döyüşkən bir ölkədir, xalqdır və hərbi qüvvələr də kifayət qədər yetişdirilib və Rusiya təhlükəsində elə Avropada Baltik ölkələrindən yanaşı ən çox bilən ölkələrdən biri, bəlkə də birincisi Polşadır. Amma hər halda Baltik ölkələri üçün təhlükə var, Moldova üçün təhlükə var, Mərkəzi Asiya ölkələri üçün təhlükə var. Bütün bu təhlükələr var. Ona görə də biz də öz mövqeyimizi mümkün də daha açıq şəkildə ortaya qoymalıyıq. Son günlərdə yenə də Azərbaycandan Ukraynaya humanitar yardım edilməsi barədə məlumat oldu. Bu transformatorlardır, elektrik kabelləridir, bu tipli məsələlərdir. Oraya üçün hər şey, orada hər şeyə ehtiyac var. Bu məsələlərə də böyük ehtiyac var. Yəni bütün bunlar müsbət hadisələrdir. Ancaq bu dəstəyi mümkün qədər artırmaq lazımdır və imkan daxilində Rusiya ilə məsafələnmək lazımdır və Rusiyanın qoşunlarını Azərbaycandan, Qarabağdan mümkün qədər tez çıxarmağa çalışmaq lazımdır.